Təsəvvür edin, durduğunuz yerdə iki vətəndaş üstünüzə şığıyıb sizi harasa aparır. Nə fikirləşərsiniz? Həmin adamlar Azərbaycan istəməyən adamlar. Təhlükəsizlik idarəsindən, polis, cinayət axtarış. Üçüncü mən elə bir şəxsə tanıdım. Onlar da mülkü yerində polis də olar. Polis. İnanıram polis də yəni ki, açıqlama verməmiş necə götürə bilər. Mən onu yəni ağlıma sığışdıra bilmirəm. Ola bilər o qolun rosqda, ola forma giymiş. Yəqin ki dövlət işçiləri də boş-boşuna kimsə gəlib tutmaz. Yəqin ki nə isə var ki tutdular da. Bizi güclə məcbur basır maşına nəyəsə, bir məqsədi varsa, istəməyən adamlardır. İstəyir ki biz pis görsənə cəmaatın içində, xaricilərin yanında eləyirlər. Az o qolun rosqda müstəndiqlər bula forma giymiş. Bunlar da belə gezirlər. Forma giyinən de o seyjan, meyjan, ne bileyim de o belə adamlar. Her tür adamlar ola bilər. Ki nəysə çatdırıblar ki filan kəs belədir, elədir. Ki onu aradan götürmək lazımdır, onun cəzasını vermək lazımdır. Təhlükəsizlik Nazirliyinin işçiləri. Bizim ölkədən gözləmirəm yani belə şey, birdən birbaşa yani götürülsün. Yani açıqlama verilməyinə inanmıram ki belə götürürlər. Mən elə bilərəm, onda yaqın bu, baynan açılar. Dava başlan. Yaqın gedir azadlığa da o nədir Qarabağı azad eləməyə. Son vaxtlar Bakıda müxalifətin etirazları keçirilən küçə və meydanlarda belə səhnələrə tez-tez rast gəlirsən. Vətəndaş vətəndaşa zor tətbiq edir. Mətbuat onları mülkü geyimlilər adlandırır. Rəsmilər bu haqda danışmağı sevmir. Amma hər kimdilərsə ölkənin güc strukturlarının bir hissəsinə və iqtidar müxalifət münasibətlərinin əsas atributuna çevrilən bu adamlar özlərini heç vaxt təqdim etmirlər. Sadəcə adamları həbs edir, varsa polis maşınına, yoxsa taksiyə basıb polis idarəsinə aparırlar. Həbs edəcəkləri adamları da belə seçirlər. Azadlıq! Şuar qışqıranları Azadlıq! Azadlıq! Plakat qaldıranları Azadlıq! Sən kimsən mənim? Gör Azərbaycan nə gündədir? Üçən müşəqlərə qanunu başqa ölkələrdə olduğu kimi. Mətbuata danışanları. Yaxşı, fərz edək ki, küçədə azadlıq qışqırmaq, plakat qaldırmaq, fikrini mediaya açıqlamaq bu adamları qıcıqlandırır. Bəs bu kişini niyə həbs edirlər? Siz kim kişi? Bir dənə görürüz. Adı deyir, rəhbət. Kimdir bu mülki geyimlilər? Rəsmilər məsələyə aydınlıq gətirmək istəmirlər. Görünür, fenomenə legitimlik donu qeydirmək çətindir. Bu polis mayoru da legitimliyi yaxşı başa düşür. Fikir verin, mülki geyimliləri idarə edir, amma nədənsə bunu açıq şəkildə göstərməyə utanır. Sonuncu dəfə Daxili İşlər Nazirliyinin bizə verdiyi açıqlama ümumiyyətlə mülki geyimlilərin mövcudluğunu inkar edirdi. Polis əməkdaşları polis formasında aksiyalar, qanunsuz aksiyaların qarşısını alırlar. İcazəli aksiyalarda isə aksiya iştirakçılarının təhlükəsizliyini təmin edirlər. Azərbaycanda ictimai asayişin, ictimai təhlükəsizliyin keçiyində Azərbaycan polisi durub. Başqa qüvvə yoxdur. Çoxları əmindir ki, bu şəxslər formasız polislərdir. Həqiqətən, sonradan onların bəzilərini polis formasında da görürük. Lakin bəzən də məlum olur ki, onların arasında polisə ancaq dolayısıyla cinayətkar qismində aidiyyatı olan şəxslər də var. Müxalifət üzvlərinə qarşı xüsusi fəallığı ilə seçilən Ata Abdullayev ətrafında yaranan qalmaqal göstərdi ki, bu adam cinayətlərə görə məhkum olunmuş şəxsdir. Onun polis yanında ictimai dəstək qrupunun üzvü olduğu deyilsə də, hər halda ata nümunəsi əsas verir ki, bugün rastlaşdığımız pəhləvan cüssəli mülki geyimlərinin hamısının polis əməkdaşı olmasına şübhə ilə yanaşasad. Zor aksiyasının qarşısını Londonda necə alırlar ona baxın. Müxalifətin aksiyalarına qarşı qəti mövqeyini əsaslandıran hakimiyyət tez-tez xarici ölkələri misal gətirir. Həqiqətən də Yunanıstanda, İngiltərədə, ABŞ-da təhlükəsizlik qüvvələrinin nümayişlərə qarşı güc tətbiq etdiyini, bəzən polislərin amansızlığını görürsən. Amma bu Avropadan qərb informasiya agentliklərinin yaydıqları kadrlarda mülki geyimlilər yoxdur. Azərbaycan rəsmiləri Avropanın adını belə inamla çəkəndə nəyi nəzərdə tuturlar? Bəlkə ATƏT-i, axı ATƏT-in Azərbaycan polisi ilə
ile sıx əməkdaşlığı haqda tez-tez xəbərlər yayılır. Bəlkə bu mülki geyimlilər ATƏT-in treyningini keçmiş polis əməkdaşlardır. Bizim təlimdə sırf ancaq polis geyimində olması göstərilir ki, mülki geyimdə olmaz. Yəni polis müəyyən olunmalıdır kütlə içərisindən ki, bu polisdir. Türk mavisi orqanında və o geyimində aydın məsələdir, özündə göstərməlidir. Xarici ölkələrin təcrübəsində biz mülki geyimlilərin istifadəsi kadrlarını Misirdə tapdıq. Mübarəkin hələ hakimiyyətdə olduğu vaxt Google şirkətinin yaxın şərq üzrə top menedjeri Vail Qonimin həbsi kadrları. Baxın, bu da Misirin mülki geyimliləri. Onlardan biri Vail Qonimi nişan verir, o biriləri isə həbs edirlər. Azərbaycanda Misirlə paralelləri sevmirlər. Lakin Avropa standartlarında da sanki heç kim tələsmir. Azərbaycanda mülki geyimlilər ordusu böyükdür. Nəqliyyat Nazirliyinin, Neft Şirkətinin, Bakı Şəhər İcra Hakimiyyətinin və başqa dövlət orqanlarının öz mülki geyimliləri var. Mülki geyimlilərdən hərdən jurnalistlərə qarşı da istifadə olunur. Media ilə Avropa sayağı davranmağı bacarmayın. Bu mülki geyimli xoşbəxtlikdən hələ digital texnologiya ilə da davranmaq bacarmır. Çəkilişi pozmaq istəyir. Pozmaq niyə? Sən kaseti çıxardın.